Öz qanları ilə tarix yazan və bu yolda tarixin bir parçası olub, bizlərə qələbə sevincini yaşanan şəhidlərimizi sizlərə tanıtmağa davam edirik. Bu dəfə isə Saatlı rayonundan olan şəhid Ceyhun Adıgözəlovdan bəhs edəcəyik. Adıgözəlov Ceyhun Çobanoğlu 12 oktyabr 1994-cü ildə Saatlı rayonunun Azadakənd kəndində zəhmətkeş ailədə dünyaya gəlib. 2001-ci il sentyabrın 1-i Azadakənd məktəbinin 1-ci sinifə gedib, 2012-ci ildə həmin məktəbi bitirib. 2012-ci il oktyabr ayında həqiqi hərbi xidmətə gedib, 2014-cü ilin aprel ayında hərbi xidmətə başa vurub. 2020-ci il sentyabrın 29-u torpaqlarımızın azadlığı uğrunda gedən döyüşlərə yollanıb. 15 oktyabr Cəbrayil uğrunda gedən döyüşlərdə isə qəhrəmancasına şəhid olub. 2020-ci il noyabr ayının 6-sı doğulub boya başa çatdığı Saatlı rayonunda El qəbirstanlığında dəfn oldu. Biz də Kanal 13 olaraq şəhidimizin il mərasimində onun ailəsini ziyarət etdik və həm söhbət olduq. Mən Saatlı rayonunun Azadkənd kəndindən. Şəhid Adıgözəlov Ceyhunun mamasıyam. 27 yaşı var idi. Nişanlı idi. İdmançı idi. 7 ildir mühafizədə işləyirdi. Sakit uşaq idi. Necə oldu döyüşlərə? Özü getdi, öz istəyi ilə getdi. Özü getdi, heç kim demədi. Özü getdi. Cəbrayılda, Zülidə, Hadrutda, Xocavənddə necə evlad idi. Necə evlad idi, çox sakit, tərbiyəli, mərifətli, vətənə qayğı keş uşaq idi. Özünün arzusu idi, həmişə deyirdi ki, Allah o uca zirvədən bizə də qismət eləsin. Özü zəng eləyib, burada kənd sovetinə deyib ki, məydə çağırın da müharibəyə, mən də getmək istəyirəm. 7 post alıblar, səhərsi şəhid olub, qəhrəmancasına şəhid olub. Həyatımız ondan məhv oldu falan. Mən Fərəzov Ellər, Ceyhun qardaşın döyüşçü yoldaşıyam. Ceyhun qardaşımız qısaca məlumat verəcəm. Ceyhun qardaşımız 3 şəhid qardaşın intiqamını alan qardaşdır döyüşlərdə. Qələbə sevincini yaşayan qardaşdır. 3 qardaşı qaldırıb, belə baxıb, onların intiqamın qanın alan qardaşdır. Elə bilirəm ki, öz şəhadətinə tam ürəklə yekunlaşıb o öz şəhadətinə. Döyüşlərdə mənim Ceyhun qardaşım 97 nəfər İçində 30 nəfər girmişik döyüşə, üzbəüz döyüşə, 6 saat deyilən döyüş var, nəm sarf etki ilə döyüşmüşük biz. Yəni, su deyilən bir şey olmayıb, təlimat bizə çatmayıb. Və ona baxmayaraq, bəli, biz döyüşməli idik, müharibə idi. Orada aclıq, susuzluğun dərdini çəkmək və giləylənmək olmazdı. Çünki biz bütün əzablara dözməli idik. Biz Azərbaycan övladları gedib döyüşməli idi. Bizim yerimizə kimsə döyüşməli deyil. Biz can verməliyik, biz yenə canımızdan keçməliyik vətən üçün. Bizim borcumuzdur. Ceyhun qardaşımız da həmən o 30 döyüşçülərin içində biri də igid qardaşımız Ceyhun olub. Axıra qədər 6 saat üzbəüz, arterirasız bir post, 2, 4, 1 zirvə, 4 post yüksəkliyə alıb Ceyhun. Cəbrayıl Pullan zirvəsində. Qayıdarkən əks hücumda Ceyhun qardaşımız şəhid olub. Kimlərsə Ceyhun qardaşımızı sakit bilər, amma o abu hava, oranın abu havası başqa idi. Həqiqətən Ceyhun qardaşımız geri oydu. Mən qəhrəmanlı Araz Azərovlu Beyləqan rayonundanam. Adıgözəlov Ceyhun. Ceyhun qardaşımızla bir yerdə döyüşdə olmuşuq. Yəni döyüşlərdə bir yerdə iştirak eləmişik. Füzulidən Cəbrailə kimi döyüş yol keçmişik. Cəbraildə bir hücumumuz gerçəkləşdi bizim. Yəni orada bir mövqeyi var idi ki, yüksəklik. Cəbrailin Pullaz nervasında. Ora əməliyyata keçməli idi. Səhər saatlarından hücum gerçəkləşdi. Biz həmin zirvəni qalxmağa gedirdik. Biz o zirvəni qalxdıq və çətin bir yollardan keçdik. Çox çətin, sıldırımlı bir yollar idi. Hətta qalxmaq çox çətin idi. Susuzluq idi, su təminatımız çatmamışdı. Amma ondan belə bizdə vətənpərvərlik yeşki var idi, 30 ilin həsrəti var idi. Bizdə o
92-ci ildə o yaşadılmış faciələr var idi ki, onun həsrəti bizim Ceyhun kimi qardaşlarımızın qəlbində idi. Ona görə də bir o qədər də çətin gəlmirdi. Biz nə qədər çətin olsa da o zirvə, pullan zirvəsi götürüldü və Ceyhun qardaşımızla bir yerdə biz 4 qardaşımıza orada o zirvədə şəhid verdik. O 3 qardaşımız Ceyhun qardaşdan qabaq şəhadətə qovuşdu və ondan sonra da daha da bizim içimizdəki o şiddət qalxdı və 6 saat ərzində döyüş getdi orada. Bizim üçün çox çətin idi, həqiqətən. Mən bəlkə də heç kim təsəvvür edə bilməz, amma oradan o yanımızda bərabər də bir yerdə vuruşduğumuz, kürə-kürəyə vuruşduğumuz qardaşlarımız oradan şəhid olarkən onları düşürtmək, ondan çətin bir şey mənim ağlıma gəlmədi. Orada döyüşmək düşmənlə 5-6 metr məsafədə döyüşmüş. Yəni o güllərin sayı, o qulağın o qədər yaxınla gedir ki, sən onun hansı məsafədə getdiyini belə hiss eləyirsən. Bizdə əks hücum əməliyyatı oldu ki, onların orada 3 zabitləri öldürülmüşdü. Ən böyük zabitləri də mayor idi. Onlar onu götürmək üçün çox çalışırdılar ki, onu oradan götürsünlər. Həm də bizim götürdüyümüz zirvə onlar üçün əhəmiyyətli zirvə idi. Çünki Hadrutla sərhəddə olan idi. Hadrut da orada alınmışdı deyə, yəni bizim ordumuzun böyük bir səyi nəticəsində Hadrut götürülmüşdü. Onlar həm Hadrutun geri qayıtması üçün o zirvə əsaslı bir zirvə idi ki, onu götürsünlər. Həm də onların orada 3 zabitləri öldürülmüşdü, onun da biri mayor idi. Ona görə əks hücum gerçəkləşdi orada. Həmən hücumda da Ceyhun qardaşımız qəhrəmancasına vuruşdu və qəhrəmancasına da şəhid oldu. Allah valideynlərinə səbir versin.